Vazgen Manukyan əsasən vətənlər, vətəni xilas bir hərəkatı var Ermənistanda, onun namizədidir və Ermənistanda Paşinyanın yerinə real namizəddir. Ermənilər güya belə fikirdədirlər ki, erməni xalqını birləşdirsə, bu Vazgen Manukyan birləşdirə bilər. Ölməkdə olan milləti xilas edə bilər. Gəlin görək, o nə deyir? Deməli, bu məlumat gedir News Armenia, Ermənistanın rəsmi saytıdır. Bir rəsmi xəbər saytıdır. Oradan oxuyuram sizə. Türkistanın nəfstreçi adresi olan var. Samimiyyətlə zəyəvliyə nəvəkirədən raz. Pasverdili naşu pozisiyo. Nikol Paşinyan ne bu sastayani atstayevat interesi Armeni. Abetam, qavarisa və zəyəvliyini kandidat od divirjeyliyə paspasiyyini rodini Vazgena Manukyan. Əsəm vətənlər, dəyər dostlar, Rusda bilənlə bilirlər. Mən də ucundan qulağından deyim ki, deyir ki, üç tərəfli bu yanvar görüşü və bircə bəyanat növbəti dəfə sübut elədi ki, Nikol Paşinyan erməni xalqının maraqlarını müdafiə etmək qabiliyyətində deyil. Bu barədə deməli Manukyan bildirir, Vazgen Manukyan bildirir. Vazgen Manukyan bir daha təkrar eləyirəm, vətəni xilas, Divizhenia Paspasiyena Rodina, vətəni xilas hərəkatının namizədidir baş nazirliyə Ermənistanda. Trexstorodna vstreça v Moskve dayot povod k obespekoyennosti obshchestvenno-politikiskikh krugov. Moskvadakı üç tərəfli görüş, o Vazgen deyir, ictimai siyasi dairələrin narahatçılığına səbəb olub. Armeniya ne dabilas polojitelnova rezultata po voprosu voyenno-plennykh, Azerbaycan vakirudnu raz ratifitsirival to, zakem priyexal. Это очередное позорное поражение Армении. Vazgen deyir ki, Ermənistan hərbi əsirlərin məsələsi ilə bağlı heç bir nəticəyə nail olmadı. Azərbaycan isə növbəti dəfə özünün nailiyyətini, qələbəsini təsdiqlədi. Və bu Ermənistanın növbəti biabırsızlığıdır, uduzmağıdır. Devletova noyabrya Azərbaycan polikul borşe kem meştal. O belə bir söz var, deyirlər tır-tır, gör haradan qırtır. Bu Vazgen qanmaz-qanmaz görür nə yazır. Güya deyir 9 noyabrda Azərbaycan arzu elədiyindən çox nəsə əldə eləyibdir. Halbuki 9 noyabr, 10 noyabr bəyanat olmasaydı, Azərbaycan 20-25 min erməni orada it kimi gəbərdəcəydi, ya əsir götürəcəydi. Bununla da Ermənistan xalqı əbədi olaraq ordu saxlamaq uyğundan, imkanından da məhrum olacaqdı. Hər şey etirəcəkdi, xan kəndini götürəcəkdik biz, ermənilər bizi gözləyəcəkdilər bundan sonra İravanda. Deyir ki, 9 noyabrda Azərbaycan arzu elədiyindən çox əldə edir, qazanır. Və etət period, Baku narushil apredilyonu punkt etəvə zəyavliyini zısvayı polizu. Güya bu müddətdə, yəni 9 noyabrdan bugünə qədər Bakı həmin bəyanatın bir neçə bəndini öz xeyrinə pozub. Hansı bəndlər? Diqqətlə fikir verin. Первый punkt. Storunu astanavliyyətsə na zanitiq pozisiyaq. Əziz, hörmətli Mir Mahmud ağa, özü də qeyd edin, çox xarş edirəm ki, bu, həmin o bəyanatın birinci bəndini siz də şəhər edərsiniz. İ, vasmoy punkt. Abmin və inni plennimi, zalojnikami i telami pagivşıq. Güya Azərbaycan həmin bəyanatın birinci və səkizinci bəndlərin pozuqdur bu müddət ərzində. Birinci bənd o deməkdir ki, tərəflər tutduqları yerdə dururlar. Səkizinci bənd odur ki, hərbi əsirlər, girovlar və meyitlər dəyişdirilməlidir. Fisə pripomuşi, bezdi istivi Nikola Paşinyanı. Güya bütün bunları da Azərbaycan eləyibdir Paşinyanın köməkliyi və hərəkətsizliyi ilə. Adenis və Yanvariya, bu Moskvi, Aliyev Paçverdil i Zalajil Asnovu dilə realizasi Devyatova punkta. 11 deyə yanvarda, Moskvada Aliyev həmin bəyanatın 9-cu bəndinin İcrasının əsaslarını qoydu. Nədir 9-cu bənd? 10 noyabr bəyanatın 9-cu bəndindən söhbət gedir. Raz blokirovka ekonomikiskih i transportnıq sviyazik Armeniya garantiruyut bezapasnız transportnıq sviyazik Zapadnimi rayonam Azərbaycan Naxçıvanı. Həmin 9-cu bənddə deyilir ki, iqtisadi və nəqliyyət əlaqələri açılır. Və Ermənistan da təminat verir ki, Azərbaycanın qərb rayonları ilə Naxçıvan arasında nəqliyyat əlaqələri bərpa olsun. Что имеет для Азербайджана важное стратегическое значение?
Hansı ki, güya Azərbaycan üçün çox böyük strateji əhəmiyyət kəsb edir. Baxmayaraq ki, bu bizim üçün şəxsən heç bir əhəmiyyət kəsb eləmir. Biz onsuz da əvvəlcədən 28 ildə yaşamışıq, bundan sonra yaşa bilərik. Əslində baxsa, bu da erməni bicliyiydi. Həmin o yolun açılmasını daha çox güya bizim xeyrimizə yozurlar. Əslində baxsanız, Ermənistan üçün bu hava su kimi lazımdır, nəfəslikdir bu. Net samneni, что в условиях пребывания Пашиняна у власти результаты реализации этого пункта в ходе дальнейших переговоров полностью удовлетворят Азербайджан. Deyir, heç bir şübhə yoxdur ki, Paşinyan hakimiyyətdə qaldıqsa, həmin bəndin həyata keçirilməsi bundan sonra bütün danışıqlar da Azərbaycanı tamamilə qani edəcəkdir. Yəni, Paşinyanın olması güya Azərbaycana kömək edəcək. Что могло получить Армения? Асас тосла буду сейфчи верен. Что могло получить Армения от встречи 11 января? Чего так и не получила? 11 январ görüşünden Ermenistan ne kazanabilirdi ki? Hiç ne de bilmedi. Bir, необходимо было поднять вопрос первого пункта. Мир Махмуд Бай, хачем дикатем чи верим, он изъявляет лазымды. Который был нарушен в поезде Азербайджана и угрожает Сюнику. Təkir edirəm. Birinci bənd belədir orada. Tərəflər tutuqları yerdə mövqədə qalırlar. Deyir, demək Azərbaycan bu bəndi pozub və Sünik bula bizim doğma canımız, gözümüz Zəngəzura deyirlər. Çünki Zəngəzura təhlükə İranı. İki, ne bula nikakoy konstatasiyi po povodu reşeyni konflikta v ramkax Minski qrupu OBSE и статус Арцаха, что также большое поражение. Дей бу кабул олмуш санатта, бу конфликтин Минск группу чарчевасында хал эдилэцэйнен баглы. Хеч бир гейд йоктур, эдэ да Арцахын статусунан баглы. Дикат эпчи верин а. Ки бу да чок бөй дей мәглубиятти. Ва наяд 3, Түрекстаро нефтире чадин ва январия, и совместно заявление, в очередной раз подтвердили нашу позицию. Никол Пашинян не в состоянии отстаивать интересы Армении и армянского народа. Deyib, bu bəyanat bir daha bizim mövqeyimizi sübut elədi ki, Nikol Paşinyan Ermənistanın və erməni xalqının maraqlarını müdafiə etməyə qabil deyil. Simvol parajeniya, sonda belə deyir, simvol parajeniya должен уйти. В противном случае наши потери и унижения будут продолжаться.